Axşamınız xeyir olsun. Sizinlə hal-hazırda gecə meditasiyasını edəcəyik və məsləhətdir ki, meditasiyanı hər axşam yatmazdan öncə edəsiz. Bu meditasiya sizi rahatladacaq, gün ərzində yığılmış ağırlıqdan arınmağınıza kömək olacaq və hər axşam siz bu düşüncələrdən, ağırlıqdan arındıqca sabahsı gününüz rahat keçəcək və gündəlik olaraq hər gününüzü sakit keçirəcəksiniz. Sizin həyatınıza müsbət təsir edəcək. İndi isə rahat pozisiyanızı alın. Ya əyləşin, ya da ki uzanın. Gözlərinizi yumun və biz başlayaq. Dərindən nəfəs alıb verməyə başlayın. Dərindən nəfəsinizi alın və nəfəsinizi verməyə başlayın. Nəfəsinizi alın və nəfəsinizi yavaş-yavaş buraxmağa başlayın. Nəfəsinizi alın və nəfəsinizi yavaş-yavaş buraxmağa başlayın. Hər nəfəs alıb verdikcə nəfəs borunuza diqqət eləyin. Nəfəs borunuza daxil olan hava kütləsini hiss etməyə başlayın. Hiss edin ki, o hava kütləsi necə bədəninizə daxil olur, yayılır və sonra da nəfəs borunuzla yenidən onları çıxarırsınız. Nəfəsinizi alın və o nəfəsinizi verin. Nəfəsinizi alın və nəfəsinizi buraxın. Nəfəsinizi alıb verdikcə hər nəfəsinizin fərqinə varın. Nəfəs alın və nəfəsinizi verin. Nəfəs alın və nəfəsinizi verin. Və indi isə ayaq barmaqlarınıza diqqətinizi yönəldin və hiss edin ki, necə ayaq barmaqlarınız tam rahatlanmağa başlayır, yüngüllənməyə başlayır. Hiss edin ki, əzələləriniz tam boşalır və ayaq barmaqlarınız tam rahatlanır. Nəfəs alın, nəfəsinizi verin. Nəfəs alın və nəfəsinizi verin. İndi isə diqqətinizi pəncənizə və dabanlarınıza yönəldin. Hiss edin ki, necə pəncəniz və dabanlarınız rahatlanır, yüngüllənir. Hər nəfəsinizi alıb verdikcə əzələləriniz boşalmağa başlayır və tam rahatlanırsınız. Pəncəniz və dabanlarınız tam rahatlanır. Nəfəsinizi alıb verin. İndi isə diqqətinizi baldırlarınıza yönəldin. Hiss eləyin ki, nəfəs alıb verdikcə necə Baldırlarınız da tam rahatlanır, tam yüngüllənir. Əzələləriniz tam boşalır. Tam yüngüllənirsiniz. Yenədən nəfəs alın və nəfəsinizi verin. Və indi isə diqqətinizi budlarınıza verin. Çanağınıza verin. Və hiss eləyin ki, necə budlarınız, çanağınız necə rahatlanır, yüngüllənir. Hər nəfəs alıb verdikcə yenə də əzələləriniz tam boşalır, gərginliyi gedir. Nəfəs alın və nəfəsinizi yenidən boşaldın. Və hiss eləyin ki, necə aşağı nahiyələrinizin gərginliyi tamamilə boşalıb, rahatlanıb. İndi isə diqqətinizi qarın boşluğunuza verin. Nəfəs alın, nəfəsinizi verin. Qarın boşluğunuzu hiss eləyin. Və hiss edin ki, necə qarın boşluğunuz rahatlanır, yüngüllənir. Əzələləriniz tamamilə boşalır və tam sakitlənir, rahatlanır. Nəfəs alın, nəfəsinizi verin. Nəfəs alın, nəfəsinizi verin və indi isə diqqətinizi döş qəfəsinizə yönəldin və hiss eləyin ki, hər nəfəs alıb verdikcə döş qəfəsiniz də rahatlanır, yüngüllənir, tam boşalır. Əzələlər, gərginlik tamamilə gedir. Nəfəs alın, nəfəsinizi verin. Nəfəs alın və nəfəsinizi buraxın. İndi isə diqqətinizi barmaqlarınıza, əllərinizə yönəldin. Hiss eləyin, yenidən nəfəs alıb verdikcə barmaqlarınız, əlləriniz tamamilə yüngüllənir, yumşalır. Əzələləriniz, gərginliyiniz tamamilə boşalır. Nəfəs alın, nəfəsinizi verin. İndi isə diqqətinizi qollarınıza yönəldin və hiss eləyin ki, hər nəfəs alıb verdikcə qollarınız da tamamilə yumşalır, rahatlanır. Əzələləriniz, gərginliyiniz tamamilə gedir, boşalır. Nəfəs alın, nəfəsinizi verin. Nəfəs alın, nəfəsinizi verin. Və indi isə diqqətinizi çiyinlərinizə verin. Hiss eləyin ki, çiyinləriniz necə boşalır, buraxırsınız, yumşaldırsınız. Çiyinlərinizdəki gərginlik tamamilə sakitləşir, əzələlər boşalır. Nəfəs alın, nəfəsinizi verin. Hiss eləyin ki, çiyinləriniz necə boşalır, tamam rahatlanır. Nəfəs alın, nəfəsinizi verin. İndi isə diqqətinizi onurğa sütununuza verin və hiss eləyin ki, onurğa sütununuz da tamam rahatlanıb, tamam boşalıb, gərginlik tamamilə gedib. Nəfəs alın, nəfəsinizi verin. İndi isə Diqqətinizi üzünüzə verin, baş nahiyənizə verin və hiss eləyin ki, üz əzələləriniz necə boşalır. Tam rahatlanırsınız. Tam yüngünlənirsiniz. İndi isə hiss eləyin ki, üzünüz rahat olduqca artıq başınızda tamam sakitləşir, gərginlik uzaqlaşır. Beyninizdə olan fikirlər sizdən tamamilə uzaqlaşmağa başlayır. Beyniniz tam rahatlanır. Fikirlərsiz tam yüngüllənirsiniz. Nəfəs alın, nəfəsinizi verin. Nəfəs alın, nəfəsinizi verin. Bədəninizdə əzələlərinizin tam gərginliyi boşaldıqca, siz özünüzü tam yüngül hiss elədikcə, hiss edin ki, bu yüngüllük sizi sanki yumşaq buludların arasında hiss etdirməyə başlayır. Hiss eləyin, özünüzü təsəvvür eləyin ki, siz pambıq kimi buludların arasındasınız. Tam rahatsız, tam yüngülsüz. İcazə verin, icazə verin özünüzü bu yüngül pambıqların arasında bədəniniz dincəlsin, ruhunuz rahatlasın. İcazə verin özünüzə. Necə siz bu rahatlığın içində yenilənirsiniz, dəyişirsiniz. Bu pambıqların arasında özünüzü tamam yüngül, quş kimi hiss edirsiniz. Nəfəs alın, nəfəsinizi verin. Və nəfəs alıb verdikcə bədəninizin hər hansısa nahiyəsinə yığılmış, gün ərzində toplanmış qorxuları, təşvişi, narahatlığı, gərginliyi uzaqlaşdırmağa başlayırsınız. Hiss edin ki, bütün bədəninizdən onların hamısı yavaş-yavaş axıb getməyə başlayır. Hiss eləyin, buraxın onları. Çünki sizin onlara artıq ehtiyacınız yoxdur. Onlar sadəcə olaraq əlavə toplanmış ağırlıq idi və siz onları buraxırsınız. İcazə verin ki, o ağırlıqlar, o narahat verici duyğular sizdən uzaqlaşsın.